Təşəkkür edirik Natəvan. Bu axşamın ilk iştirakçısı Misir Məmmədov da artıq ifasını hazırlıq təqdim etməyə xoş gördük. Axşamınız xeyir olsun. Mən də dəyərli Misir Vəliyyətimizi salamlayıram. Biz izləyən tamaşaçılarımızı salamlayıram. Və bugün ifa edəcəyim muğam Şur Şahnaz muğamıdır. Sizi səhnə yola salırıq və uğurlar diləyirik. Başta yağ yağ da sabzamın
Oh,
Misir Məmmədov və onun ifasına müsiflər heyəti, üzvlərinin fikirlərini eşidəcək. İlk olaraq biz, Səkinə xanım, sizi eşidək. Axşamınız xeyir olsun. Misir bir təsniflə başladı. Mənə çox maraqlıdır ki, bizim uşaqların artıq bir neçəsi təkrar-təkrar bu təsnifi ifa edirlər. Yəni, bizim çox gözəl təsniflərimiz var. Niyə o təsniflərə müraciət eləmirsiniz? Eyni təsnifləri oxuyursunuz, bu bir. Oxudum, yəni, Şur Şahnaz oxudum, Bayat Türk oxudum, Şikəstəyi fars elədim. Amma belə bir zövq verici bir ifa olmadı. Yəni ki, çox rahat bir yerdir, rahat tanallıqlardır. Yəni ki, o mənada ki, muğamın çətin şöbələri deyil, rahat oxunan yerləridir. Hə, birdən sən başlayaydın, Səhmai Şəmsdən başlayıb gedəydin. Hicaz, Sarənc, Qəməngiz, necə oxuyacaqdın bunları? Bir də artıq muğamın bu hissələrinə də müraciət eləmək lazımdır. Hər dəfə şurdan söhbət gedir, şur muğamı oxunur, ancaq maye, orta, bəs o, mən saydığım hissələri kim oxuyacaq?
Nə vaxt oxuyacaqsınız? Yəni, mən düşünürəm ki, ciddi şəkildə, Misir, ciddi şəkildə yanaşmaq lazımdır, hazırlaşmaq lazımdır. Şikəstə Farsda da səsim biraz belə pərdədən qaçır. Yəni, biz müsabiqə elə bir devridir ki, biz daha gözəl ifalar işitmək istəyirik sizdən. Nəinki belə yola vermək. Yola vermək yox, yaxşı-yaxşı hazırlaşmaq lazımdır. Yəni, mən hər zaman sənə yüksək qiymət vermişəm. Bugün təbii ki, sən qiymətin 9 baldır. Təşəkkür edirik. Arif müəllim, buyurun, sizə eşidək. Müsir, zövq verə bilmədin, qardaşım. Orada da bir yeni bir nəfəs poeti türkülədi. Hani... Çox uzadır sənə, belə adam çatıra bilmir sənə. O nəfəs çox uzun olur. O nə nəfəsdir elə? Bax, onu eləmə, bu bir. İkinci bir tərəfdən, doğru deyir, o nə nəfəsdir elə? Bax, onu eləmə, bu bir. İkinci bir tərəfdən, doğru deyir Səkinə xanım. Və bizim o Səma Şəmsimiz qalıb, ona sonra Caz qalıb, Sarənç qalıb. Səsiniz də var özdə. Bəs bunu kim oxuyacaqdır oradan? Bunları oxuyun da, həsrətik biz bunlara. Bunları məşq eləyin, orada da təsiflər var. O təsiflər oxuyun. Mən də həməşə sənə onu vermişəm, amma bu gün zövq verənmədim, mən sənə 9 verir. Təşəkkür edirik. Axan müəllim, buyurun. Misir. Sən sözləri özün başa düşürdün, nə deyirsən? Yəni, mən valla heç bir şey başa düşmədim. Ki, o sözlərdən sən nə deyirsən? Niyə bu sözləri aydın demirsiniz? Xanəndənin gərək tələffüsü təmiz olsun. Nəcəli çatdıra bilsin. Yəni, o oxumağı indi Səkinə xanımdan dedi, Arif müəllimdə. Amma qəzəllərə fikir verin. Yəni, biz burada həqiqətən əziyyət çəkirik. Allah rəhmət eləsin Seyid Əzmi. Seyid Əzim Füzulidən sonra çox böyük bir şair, qəzəl şair. Onun bir qəzəli var. Rəmz-i ruhsarını yarın, mən müstərdən sor. Yəni, Ayinə səfasının İskəndərdən sor. Bu İskəndər, bir var Makedoniyalı, bir də var İskəndər Zülqəlli. Çünki o bir qəzərində, o başqa qəzərində deyir ki, İskəndərəmi zülmətə, ey Xızır, Xızır Peyğəmbəri deyir. İskəndərəmi zülmətə, ey Xızır olan rəvan, amu həyat, Ləl-ül-ləmin dilmərimdədir. Dirlik sonra axtarmağa yolladı, getdi İskəndər qeym oldu. Seyid Əzim gör, necə tarixi bilir. Deyir ki, mən İskəndərəm zülmətə ey xıdır olam rəman. Amı həyat, ləl-ül-ləmin dilmərimdədir. Mənim yarımın donağımdan dirlik suy. İndi həmin o İskəndərin dövründə bir şah olur, O vaxt, deməli, ayinə taca çıxıb, icad olum ayinə çıxıb, İskəndər o qonşu vilayətin şahına bir ayinə cürətdirir, yollayır. Görün, o seyidəcəm, onu necə salım qəzəli, deyir ki, rəmz-i ruxarını yarım, mən müstərdən sor. Yəni, ayinə səfasını İskəndərdən sor. Həmin O şahda, o mənim köküm nə olur, çalak otur, kifir, mənləm, nəhb, bələm, heç üzrə baxılmalısı olmur. Ayniyə baxanda bu, başlayır ağlamağa. Vəzir deyir ki, minəy aləm, niyə ağlayırsan? Deyir ki, vəzir, yəni mən bu cür mənə kifir anamam. Vəzir deyir ki, minəy aləm, 30 ində mən sənin üzrə baxıram, heç ağlamıram. Bir dəfə güzgüdən gördün, ağladın. Yəni, gör, biz burada nə çəkirik? Sizə nə var? Çıxdınız, məşdə oxudunuz, keçdiniz, getdiniz. Biz əziyyət çəkirik. Öyrən, nəyə görə əziyyət çəkirik?
həm sizə görə, həm özümüzə görə, həm müəllimlərimizə görə. Müəllim öyrədir. Sənin çox gözəl müəllimi var. Gözəl xanəndə, gözəl müəllim. Niyə istifadə edib öyrənmişsiniz? Mən də toxunmayıram. Təşəkkür edirik. Ramiz müəllim, buyurun. Axşamı seyir olsun. Çox əziz və hörmətli muğam sevərlər. Çox hörmətli Natəvan xanım. Bu muğam müsabiqəsi elə gözəl bir tədbirdir ki, onun bəzi çatışmayan cəhətləri olur cavanlar ifa eləyəndə. Amma vaxt gəlir, püxtələşirlər. Bir vaxt gəlir ki, elə ifalar eləyirlər ki, onlar tamam muğamı doğrudan da yüksək səviyyədə ifaləməyə qadir olan bir ifaçıya çevrilir. Əlbət ki, o qeydlər olunmalıdır. Mən sizə bir dənə, Atavan xanım, dünən gördüyüm məsələni sizə danışacağım. Bu yaxınlarda bir neçə rayonda, bölgələrdə ustad dərsləri verilməliydi və bizim çox hörmətli Mədəniyyət və Turizm Naziri və onun aparatı yüksək səviyyədə təşkil eləmişdilər Azərbaycanın rayonlarında. Onlardan da əlal xüsus, bax, iki həftədə deməli Quba, Xaçmaz, Şabran, Siyəzən, sonra orada gəlir Göyçay, Ucar, sonra Zərdab. Elə gözəl tədbir düzəldilmişdi ki, təsəvvür eləyin, həmi ustad dəstləri idi, həmi yaradılıq gecələri idi. Azərbaycan musiqi məktəbində fəaliyyət göstərən qəşək cavan gənclərdi, müəllimləridi. Bayram bayrama qarışmışdı. Natəvan xanım, inanın, Azərbaycan muğamına o qədər böyük maraq vardı ki, təsəvvür oluna bilər deyil. Rayonda, elə adamlar vardı, maşınlarla gəlmək istəyirdilər bura. İnanın, qoymadılar ki, çünki burada yerləşməz bu qədər. Bu qədər muğam müsabiqəsində yerləşilə bilməz. Yalvarırdılar məndən, xahiş elədilər ki, belə bölgələrdən hissə-hissə onlardan gələ bilsinlər. Bu hamısı muğama olan hörmətdir. Buna çox böyük diqqətdir. Və orada, Natəvan xanım, elə insanlar, elə əməkçilər, zəhmətkeşlər, elə sadə xalqlar, insanlar vardı ki, ilk sözləri ağızlarından çıxan oldu ki, Allah qorusun bizim Azərbaycanımızın birinci xanımı, Mehriban xanımı. Onu elə tərzdə dedilər ki, mən muğama deyilən bu böyük hörmətə doğrudan da ürəyim daha döndü. Və orada muğama deyən böyük hörmətə və orada olan insanların mükafatı, bu o deməkdir ki, bəli, muğam qorunur. Və bu səviyyədə görülən işlər muğam inkişaf eləyəcəkdir. Və sizə deyim ki, Natəvan xanım, bu elə bir tədbirdə, deməli, elə insanlar gəlmək istəyirlər ki, görüşəcəklər və orada Azərbaycanımızın ən böyük tədbirlərində iştirak eləyəcəklər. Və buradan bir dənə də sizə məlumat deyim ki, Zərdab rayonunda olanda dünənləri Azərbaycanın Bakı birinci olimpiya oyunlarına hazırlıq gedir. Mən gözümlə gördüm. Gəldim, baxdım, gördüm ki, nə qədər əhali var Zərdabda. Deməli, o Kür çayı var, Kür çayı. O Kür çayında gəmilər hazırdılar. Bayraqlar düzəldiblər. Azərbaycanı təntənəli bir, gözəl bir səviyyədə bir belə dünyaya belə insana xoş gələn bir gözəl tədbir gözəli. Və buna görə də belə müsabiqələrdə, belə muğam ifalarında hansı bir balaca çatışmayan şey olsa onlar hamısı düzələcək. Mən də sənə 9 verirəm. İnanıram ki, daha gözəl verəcəksən qiymətlərlə. Sağ ol. Təşəkkür edirik, Ramiz müəllim. Mənsum müəllim, buyurun, sizi eşidək.
Axşamınız xeyir olsun, hörmətli tamaşaçılar. Misir deyilən bütün iradların hamısı düz. Bilmirəm, yorulmuşsan, ya nə məsələdir, onu mən bilmirəm. Proqramı da bilirsən, hər şey qaydasındadır. Keçdiyim muğamlardır, amma Səkinə xanım çox düz dedi, sözlərin heç bir anlaşılmadı, həvəssiz. Sxemini oxudun da, ki yola verdin. Mən sana bugün 8 verəcəm. Yorulmuşsansa çıx. Təşəkkür edirik Mənsum müəllim. Sərdar müəllim, buyurun, sizə işidək. Misir həmişə bizim ən yaxşı iştirakçılardan olub. Həmişə biz onun çıxışını maraqla gözləyirik ki, o bizi necə sevindirəcək. Görünür, yorulub. Elə bir zamana çatıb ki, yorulub, resursları bitib, tükənir. Və bugün başlayanda şuradan, sən qəfildən Şur Şahnazı keçəndə mənə üçün çox maraqlı gəldi ki, yəni birdən-birə modulyasiya ilə başladım. Bu özü də bir maraqlı bir gediş idi. Bunun çox maraqla görür. Əslində, sən Şur Şahnazda demək olar ki, heç nə görür. Əksinə, Şur Şahnaz əvəzində zildə Şahnaz oxudun. Şur Şahnaz ayrı şeydir, Şahnaz ayrı şeydir. Yəni, bunların fərqindən var. Müəyyən mənada hansısa bir şöbədə sən bizi, necə deyərlər, doydurmalıydın, emosional bir səviyyə çatdırmalıydın öz ifanı. Ancaq hər şöbənin üstündə qısa deyəndir. Ərdən mən fikir verirdim, tarçalanın intermediyaları, yəni çıxışları xanəndədən daha çox olurdu. Bu necə aparıcı sənsə, söz səndə olmalıdır. Və özün özü, necə deyim, naqolay vəziyyətdə qoydun. Bəlkə də ən doğru qiyməti sənin öz müəllimin verdi, lakin sənin keçmiş zəhmətlərimə görə mən səndə 9. Təşəkkür edirik Sərdar müəllim. Əlvan müəllim, buyurun, sizə işidək. Yaxşı oxumadı. Və səlam. Yaxşı oxusaydı, biz də zövq alardı. Amma oxumadı. İnandırım sizin üçün, heç nə özü üçün oxuyurdu, nə bizim üçün. Bilmirəm, nə demək istəyirdim o ina. Mən iradları demək istəmirəm. İradları alsa çox iradlar var. Amma ki, mən də 8 verəcəm. Təşəkkür edirik, Əlvan müəllim. Nadir müəllim, buyurun, sizə işidək. Mənə bir şeydən başım çıxmır. Bu muğam qızışdıqca indi yaxşı özünü göstərən uşaqlar daha da yaxşı ifa eləməlidir. Misir, bu nə ifa idi? Tamam səndən gözləməzdim. Tamam, əks sənin bundan qabaq çıxışların, sənin ən zəif çıxışın da bundan yaxşı idi. Mən də sənə 8 verirəm bu günlər. Təşəkkür edirik, Nadir müəllim. Ümumilikdə 69 balla qiymətləndirildi Misir Məmmədov bugünkü ifasına görə sizi gözləmə otağına. Yola salırıq, əziz müğamsevərlər, müsabiqəmiz isə davam edir hal-hazırda. Siz bizə Azərbaycan Televiziyası və Mədəniyyət kanalı vasitəsilə...